Qarabağda döyüşən Livanlı Muzlu Vikend Elcikcanın yekun məhkəmə iclası keçirildi. Təqsirləndirilən şəxsə qarşı hökm oxundu. Livanlı Muzlu ona elan olunan cəza müddətinin ilk 5 ilini həbsxanada, qalan hissəsini isə ciddi rejimli cəza çəkmə müəssisəsində keçirəcək. Yasamal rayon məhkəməsində Qarabağda döyüşən Livanlı Muzlu Viken Eulcekciyanın cinayət işi üzrə məhkəmə prosesi yekunlaşdı. Hakim Elbəy Allahverdiyevin sədirliyə etdiyi kollegiya müşavirədən qaydaraq təqsirləndirilən şəxsə hökm oxudu. Eulcekciyan Viken Abramovla cinayət məcəlləsinin 114.3-cü maddəsi ilə 10 il müddətinə azadlıqdan məhrum etmə, cinayət məcəlləsinin 214.2.1, 214.2.3-cü maddəsi ilə 18 il müddətinə azadlıqdan məhrum etmə, Cinayət Məcəlləsinin 228.2.1-ci maddəsi ilə 3 il müddətinə azadlıqdan məhrum etmə, Cinayət Məcəlləsinin 279.1-ci maddəsi ilə 6 il müddətinə azadlıqdan məhrum etmə, Cinayət Məcəlləsinin 318.2-ci maddəsi ilə 3 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 66.3-cü maddəsinin tələblərinə əsasən təyin olmuş cəzaları qismən toplamaq yolu ilə Eulcekciyan Viken Abramovla qəti olaraq 20 il müddətinə azadlıqdan məhrum etmə cəzası təyin edilsin. Cəzasının ilk 5 ilini həbsxanada, digər hissəsini ciddi rejimli cəza çəkmə müəssisəsində çəksin. Muzla hərbi birləşmələrin tərkibində döyüşən silahlı heç bir halda əsir sayılmır. Azərbaycanın da imzaladığı Cenevre Konvensiyasının tələblərindən biri belədir. Məhkəmə prosesində çox qabarıq şəkildə ermənilər tərəfindən muzluların bu münaqişəyə, artıq tarixə qovuşmuş münaqişəyə cəlb edilməsi özünü əyanı şəkildə biruzə vermişdir. Bu qəbildən olan şəxslər, yəni muzlular beynəlxalq hüquq normaları və prinsiplərinə görə heç bir halda hərbi əsir və kombatan statusu əldə etmək hüququndan istifadə edə bilməzlər və bu barədə birbaşa göstəriş Cenevre Konvensiyalarının 8 iyun 77-ci il tarixli bir sayılı əlavə protokolun 47-ci maddəsində təsbit edilmişdir. Xatırladaq ki, 1979-cu ildə doğulan Livan vətəndaşı Viken Eulcekciyan maddi mükafat müqabilində Muzlu kimi mütəşəkkil dəstə halında birləşib Ermənistan silahlı qüvvələri tərkibində Azərbaycan vətəndaşlarına qarşı terrorçuluq fəaliyyətində iştirak edib. Onun terrorçu fəaliyyəti şahid ifadəsi ilə təsdiqini tapıb. Həm yerlisi Maral Nacaryanın istintaqa verdiği ifadəyə görə Viken Eulcekciyan işğal altındakı Azərbaycan ərazilərində 2500 Amerika Birləşmiş Ştatları dolları müqabilində Azərbaycan vətəndaşlarına qarşı döyüşüb.